ARB TV'nin Saygı ile verilişinde müğənni Afaq Aslan'a evlilik təklifi edən gənclə bağlı maraqlı məlumatlar ortaya çıxıb. Studiyaya gələrək müğənninin qarşısında diz çökən və evlilik təklifi edən gənc ətir dükanlarında birində satıcı işləyir. Gənclikdə yerləşən ətir dükanında çalışan gənc heç də iddia olunan kimi model deyil. Afaqa sevgi etiraf edən gənc ətir satılan mağazaya müştəri toplamaqla məşğuldur. Qeyd edək ki, ötən gün yayımlanan verilişdə gənc oğlan müğənnidən yox cavabı aldığı üçün huşunu itirərək yerə yıxılıb. Söz gedən görüntülər sosial şəbəkələrdə böyük səs-küyə səbəb olub.